Davam edirik. Şimal bölgəsində almanın yığımı yekunlaşmaq üzrədir. Toplanan məhsul çeşidlənərək qablaşdırılır və soyuducu anbarlara yerləşdirilir. Bugünə dək Qusarda 25 min tondan çox alma toplanılıb. Quba, Qusar, Xaçmaz rayonlarının alma bağlarında kütləvi məhsul yığımı yekunlaşmaq üzrədir. Toplanan alma çeşidlənərək qablaşdırılır. Məhsulun keyfiyyətli qalması üçün xüsusi temperaturda soyuducu anbarlarda saxlanılır. Çürüyü çıxardırıq, qorunluğunu çıxardırıq, təmizi kalibrov edirik. Galanı vururuq, Grand Smith, Red, Fuju, hər sort almalar var bizdə, Golden, hamısından vururuq, Rusiyaya göndəririk. Yüksək məhsuldarlığı ilə seçilən Golden, Jona Gold kimi xarici sortlar satış üçün Rusiya bazarlarına göndəriləcək. Bu sortların 1 kiloqramı yerli bazarda 1-1 manat 50 qəpiyə arasında satılır. Alma çeşidlənir və qutulara qoyulur və müxtəlif bazarlara çıxarılır. Bizim soyuducu anbarımız 2000 tona hesablanıb və 2000 ton almanı biz çeşidləyərək bazarlara çıxarırıq. Gün ərzində 15-20 ton meyvə çeşidləmək mümkündür. Bugünə də rayonda 25 min tondan çox məhsul toplanılıb. Qusarda 4 min hektar alma bağı var. Bu bağlardan hər il 50 min ton meyvə toplanır. Zaur Poladov, Qismət Sultanov, Qusar.